Kifayət hesabda da növbəti bir maşın, növbəti bir problem. Gəl yaxına. Deməli, nakladka bu vəziyyətə düşürsə, biri çox yeyilir, biri çox qalırsa, bu problemlər suportla bağlıdır. Suportun palisləri də bu problemləri yarada bilir. Suportun palisləri yüksək keyfiyyətdə davamlı yağla yağlanır və komplekt şəkildə nakladka yenisi ilə əvəz olunur. Gördüyümüz bütün işlərə də qaranti veririk. Mən də bir müştəri kimi sizə deyirəm ki, həqiqətən də Esavto etibar eləyin avtomobilinizə. Özü də Elcan ustadır ki, maşallah çox həssas ustadır. Həm qiymət sərf elədi, həm də ki, həssaslığı tam başqa cürdür də. Mən bir həkim kimi qarantiyamı verirəm ki, gəlin bura. Nə problem olsa, çünki bizim o birisi maşınlarımızda da bəzi titrəmələr olurdu. Onu bir neçə yerdə baxdılar. Halbuki adla deyilən bir ustalar idi. Sonra araşdırdıq, dedilər ki, Elcan usta maşallah həm diaqnostika edir, həm də ki, nə lazımdırsa dəqiqləməsi ilə deyir. Yəni etibar eləyə bilərsiniz. Məsləhət görürəm sizə. Bütün bu işlər harda görülür? Esavtoda bağlı.